أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Bugün inşallah İmam Nevevi rahimehullah'ın 40 hadis kitabından 20. hadisi götürür inşallah. 20. hadis belədir ki: An Abi Mes'ud Ukbe ibn Amr el-Ensari el-Bedri radıyallahu anhu قال: قال رسول الله صلى الله عليه وسلم: إن مما أدرك الناس من كلام النبوة الأولى إذا لم تستحي فاصنع ما شئت. رواه البخاري. Deməli Abu Mes'ud Ukbe ibn Amr el-Ensari el-Bedri radıyallahu anhu rivayet edir ki peygamber sallallahu aleyhi ve sellem belə demişdi. İlk peygamberlik kelamından insanların yadında qalan söz belədir ki: utanmırsansa nə istəyirsən elə. Yəni həya eləmirsənsə, utanmırsansa nə istəyirsən elə və bu hədisi də İmam Buxari rahimehullah öz səhihində rivayet etmişdi. Bu hədisdə də yəni imanın şöbələrindən olan həya haqqında danışılır. Yəni həya imanın şöbələrindən bir şöbədir. Necə ki peyğəmbər sallallahu alayhi və sallam deyir ki, "Əl-imanu bid'un və 70 şöbə." Deyir ki, iman 70 və bir neçə şöbədən ibarətdir və onların ən üstünü la ilahə illallah kəlməsidir və ən aşağısı əziyyət verən bir şeyi yoldan kənarlaşdırmaqdır və həya da imanın şöbələrindən biridir. Və burada peyğəmbər sallallahu alayhi və sallamın həyanı xüsusilə qeyd eləməsi də göstərir ki, həya çox önəmli bir şeydir. Yəni həya insanda olan, yəni tərifə layiq bir xislətdir. Hətta peyğəmbər sallallahu alayhi və sallam görür ki, səhabələrdən biri o birinə tövsiyə eləyir ki, həddindən artıq həyalı olmasın. Peyğəmbər sallallahu əleyhi və səlləm həmin səhabiyə deyir ki, deyir onunla işin olmasın deyir. Həqiqətən də həya imandandır. Yəni nə qədər çox həyalı olarsansa, o qədər sənin üçün yaxşıdır. Və həmçinin hədisdən də başa düşülür ki, yəni peyğəmbərlər hamısı həyalı olublar. Və həyalı olmaq da peyğəmbərlərin də xislətlərindəndir. Həya da ki, yəni abır, ismət, utanma hissləridir insanda. Və bunlar həya da insanı yaxşı işlər görməyə təşviq eləyir və pis işlərdən, mundar işlərdən, murdar işlərdən çəkinməyə də bir səbəbdir. Və həya da olsun ki, insanda əvvəldən olsun, yəni yaradılışdan Allah Subhanahu ona həya versin və olsun ki, də sonradan insan təcrübə ilə yaşadıqca, yəni buna bu xislətə yiyələnsin. Necə ki, səhabələrdən Munzir radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bir dəfə mənə dedi ki, səndə deyir, iki dənə xislət var ki, Allah Subhanahu onları sevir. Yəni həlim olmaq, bir də həyalı olmaq. Onda Munzir radiyallahu anhu deyir ki, ya Rasulullah deyir, bunlar məndə əvvəlcədən var, yoxsa sonradan olub? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bunlar səndə əvvəlcədən var. Allah Subhanahu əvvəlcədən bunları sənə verib. Onda Munzir radiyallahu anhu deyir ki, Allah'a həmd olsun ki, öz sevdiyi iki xisləti deyir məndə yaratmışdı. Başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, həya insana ancaq xeyir gətirər və həya bütövlükdə xeyirdir. Və həyanın da ən əzəmətli olanı, ən vacib olanı hansıdır? Yəni, insanın Allahdan həya eləməsidir, insanın öz Rəbbindən həya eləməsidir. Yəni, insan bir iş görəndə yəni, düşünür ki, Allah subhanahu aleyhi ve sellem məni görür, məni eşidir. Abdullah ibn Mesud radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə dedi ki, Allahdan layiqincə həya eləyin. Və deyir, biz də dedi ki, ya Rasulullah deyir, Allah həmd olsun ki, biz Allahdan həya eləyirik. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, deyir, mən bunu qəsd eləmirəm. Deyir, Allahdan layiqincə həya etmək odur ki, başını və başında olanları, bətnini və bətində olanları haramlardan qoruyasan, üstəlik öləcəyini və qəbirdə çürüyəcəyini xatırlayasan, axirətdə uğur qazanmaq istəyən adam dünyanın bərbəzəyini tərk edər, bunları edən kimsə Allahdan layiqincə həya eləmiş olar. Yəni, başı və başda olanları qorumaq nədir haramlardan? Yəni, insan gözünü, qulağını, dilini haramlardan qoruyur. Yəni, harama baxmır, haram danışmır və yaxud da qeybət eləmir, nəmmamlıq eləmir və s. Bətin və o bətini və onun ətrafında olanları qorumaq nədir? Yəni, insan qarnını haramdan qoruyur, haram yeməkdən qoruyur, qəlbini qoruyur insan və yaxud da, məsələn, ayağını, əlini, cinsiyyət üzvlərini haramdan qoruyur, zinaya düşməkdən qoruyur özünü. Və bu hədis də göstərir ki, yəni, insan özünü haramlardan qoruyarsa, və yaxud da hər bir əməlinə görə Allah Subhanahu cavab verəcəyini düşünərsə, axirətini qazanmağa səy göstərərsə, o zaman o, yəni Allahdan layiqincə həya eləmiş olar. Və
Elə insanlar da var ki, subhanallah, yani Allah'dan haya eləmirlər, ama insanlardan eləyirlər. Necə ki Allah subhanallah Quran kərimdə deyir ki, يَسْتَخْفُونَ مِنَ النَّاسِ وَلَا يَسْتَخْفُونَ مِنَ اللَّهِ وَهُوَ مَعَهُمْ اِذْ يُبَيِّتُونَ مَا لَا يَرْضَى مِنَ الْقَوْلِ. Deyir ki, onlar gecələr xəlvətdə Allah'ın razı qalmadığı sözləri danışdıqda onu insanlardan gizlədir, haya edir. Lakin öz yanlarında olan Allah'dan isə onu gizlətmirlər, haya eləmirlər. Yəni, subhanallah, yani müasir yaşadığımız vaxtda məsələn telefonlar bir bəladır. Baxırsan ki girir otağına, heç kim olmur. Baxır nə kinolara, nə filmlərə. Yəni subhanallah, yəni heç Allah subhanahu həya eləmir. Yəni zinaya baxır və s. Yəni halbuki insan ilk fikirləşməlidir ki Allah onu görür və həmçinin xəlvətdə elədiyimiz günahlar daha təhlükəlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, deyir, qiyamət günü deyir, elə insanlar gələcək ki, deyir, mənim ümmətimdən dağlar boyda savabları var, yazılmış savablar. Deyir, sonra Allah subhanahu aleyhi onları yox eləyəcək. Sahabələrdən biri deyir ki, ya Rasulullah, onlar bizə vəsf elə, onlar kimlərdir? Peyğəmbər sallallahu aleyhi deyir ki, onlar sizdəndir. Sizi kimi namaz qılırlar, sizi kimi oruç tuturlar. Və yusalluna minəlleyli kəmə tusallun deyir və gecə namazları da qılırlar sizi kimi. Ancaq deyir, idə xələv bimə hərimi illəhi intəhəquhə. Deyir ki, ancaq deyir, haramlarla tək-pətək qalanda, yəni onlar Allahdan başqa heç kim görmür, haramlarla tək-pətək qalanda hörmət eləmirlər. Yəni harama düşürlər. Yəni, subhanallah, özünü kənarda abid kimi göstərib, amma tək qalanda, Allahla tək qalanda, yəni, heç bir harama hörmət eləmirsən, harama düşürsən. Və bu da çox təhlükəli bir şeydir. Həmçinin rivayet olunur ki, bir dəfə bir kişi səhrada bir qadınla zina eləmək istəyir pul müqabilində. Qadın imtina edir. Kişi deyir ki, niyə imtina edirsən deyir. Bizi deyir, heç kim görmür ki, deyir. Bu səhrada deyir, ulduzlardan başqa heç nə yoxdur. Qadın da deyir ki, bəs o ulduzları yaradan Allah bizi görür. Və subhanallah, kişi bu əməlindən çəkinir. Və başqa bir rivayətdə də bir kişi bir qadını öz evinə salır və zina eləmək istəyir. Amma qadın istəmir, kişi deyir ki, bütün qapılar bağlıdır, yəni niyə təşviş edirsən? Qadın da deyir ki, bir qapı açıqdır, o da Allahla bizim aramızda olan qapı. Və bununla da yəni, o əməldən onu çəkindirir, yəni subhanallah. Və bu hədisdə də utanmırsansa nə istəyirsən elə, bunu bir neçə cür izah eləmək olar. Yəni, daha doğrusu iki cür izah eləmək olar və bu izahlar da özü də bölünür. Məsələn, birincisi odur ki, zahirən görünür ki, yəni əmr mənasında yox, sadəcə beləsini qınamaq mənasında gəlir də. Yəni utanmırsansa, nə istəyirsən elə. Yəni aburan həyan yoxdursa, nə istəyirsən elə. Bunun özündə iki cür başa düşmək var. Birincisi təhdid mənasındadır. Yəni utanmırsansa, nə istəyirsən elə, amma elədiyin şeyə görə Allah Subhanahu taala səni cəzalandıracaq. Necə ki Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki, "İməlu məşətum, innəhu bimə təməlunə basir." Deyir, nə istəyirsiz eləyin. Allah subhanahu wa ta'ala ama sizin etdiklərinizi görür. Və başqa ayədə də Allah subhanahu wa ta'ala deyir, deyir, Allahdan başqa istədiyinizə ibadət edin. Ancaq ki, qiyamət günü nə olacaq? Yəni, cəzalandırılacaqsan buna görə. Bir mənası budur. Yəni, nə istəyirsən elə, utanmırsansa. Ancaq elədiyin şeyə görə qiyamət günü cəzalandırılacaqsan. Allah subhanahu wa ta'ala səni cəzalandıracaq. İkinci mənası da əmr və xəbər mənasındadır. Yəni ki, həyası olmayan adam istədiyi şeyi eləyir. Yəni, bu da məzəmmət olunan şeydir. Yəni, insanın həyası, abr həyası yoxdursa, yəni, hər pis əməli eləyə bilər. Hər çirkin əməli eləyə bilər. Və bu, ikinci izah odur ki, utanmırsansa nə istədiyini elə. Yəni, Allahdan və insanlardan utanılası vacib olmayan bütün əməlləri eləmək olar, problem yoxdur. Yəni ki, o şey ki, yəni, Allah onu eləyəndə Allahdan utanmaq vacib deyil, insanlardan utanmaq vacib deyil, onu eləyə bilərsən. Məsələn, ibadət, məsələn, itaət, məsələn, gözəl əxlaq, məsələn, ədəbli ərkanlı olmaq və s. Yəni ki, o əməlləri ki, eləyəndə Allahdan və insanlardan utanmaq vacib deyil, onu eləyə bilərsən. Və həmçinin həya da başqa peyğəmbərlərin, yəni, xislətindən olub. Və bizə də əmr olunub ki, yəni, peyğəmbərləri özümüzə məsələ, ibrət götürür. Necə ki, Allah subhanahu taala deyir ki, peyğəmbərlər Allahın doğru yola yönətdiyi kəslərdir, sən də onların haqq yoluna yönəl. Ancaq bizdən əvvəlki gələn xəbərlər də üç qismə bölünür. Birincisi, o xəbərlərdir ki, Quran və sünnə onları təsdiq eləyir. Yəni, bu xəbərlərə də əməl eləmək vacibdir və yaxud da müstəhəbdir. İkincisi odur ki, ikinci növ xəbərlər odur ki,
Quran və sünnə o xəbərləri inkar edir. Onda bizə də vacibdir ki, onları inkar eləmək. Və üçüncü növ xəbərlər də odur ki, Quran və sünnə nə onları təsdiq eləyir, nə də inkar. Biz də nə onları təsdiq eləmirik, nə inkar eləmirik, amma onlara əməl eləmirik. Və məsləhət olanda da onu danışırıq. Yəni, danışmaqda da bir problem yoxdur. Və həmçinin rəvayət olunur ki, Abdullah ibn Məsləmə, yəni çox şərab içən olur və hərdən ara bir öz fasiq dostlarını, şərab içən dostlarını yığır öz evinə şərab içməyə. Və bir gün yenə o öz dostlarını dəvət eləyir və dostları gəlinə qədər çıxır qapıda oturur və görür ki, bir yəni Şöbə ibn Həccəc keçir və yanında da çoxlu adam olur. Şöbədə uzun qulağın üstü olur və o da bu mənzərəni görür, buna maraqlı gəlir. Soruşur ki, o kimdir? Deyirlər ki, Şöbə ibn Həccəcdir, mühəddisdir, hədis alimidir. İnsanlar da ondan hədis öyrənirlər. Onda Abdullah ibn Məsləmə Şöbəyə yaxınlaşır, deyir ki, mənə bir hədis danış. Şöbə də buna deyir ki, deyir, sən hədis əhli deyilsən, mən sənə niyə hədis danışım ki? Onda Abdullah ibn Məsləmə qılıncını çıxardır, deyir ki, ya mənə hədis danışacaqsan, ya da səni vuracam. Onda Şöbə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm demişdi ki, utanmırsansa nə istəyirsən elə, bu hədisi deyir. Bu hədisdən Abdullah ibn Məsləmə təsirlənir. Qılıncını atır yerə, gəlir evə, şərabın hamısını atır zibilliyə, tövbə eləyir. Sonra gedir Mədinəyə, elm tələb eləməyə başlayır və özü də mühəddis olur. Yəni, böyük mühəddislərdən olur. Hətta hədis alimləri, məsələn, İmam Buxari, ondan sonra Əbu Davud, Əbu Zurra və s. Yəni, başqa hədis alimləri ondan bir çox hədislər rəvayət edirlər. Və Allah s.ə.q. biz də eşitib faydalanlardan eləsin, bizim də əməllərimizi, qəlblərimizi islah eləsin. Və biz də həyalı qullarından eləsin. Və sallallahu alə nəbiyyinə Muhammədə.